أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. فكلي واشربي وقري عينا فإما ترين من البشر أحدا فقولي إني نذرت للرحمن صوما فلن أكلم اليوم إنسيا فأتت به قومها تحمله قالوا يا مريم لقد جئت شيئا فريا يا أخت هارون ما كان سوء وما كانت أمك بغيا يا فأشارت إلي فأشارت إليه قالوا كيف نكلم من كان في المهد صبيا قال إني عبد الله آتاني الكتاب وجعلني نبيا قال إني عبد الله آتاني الكتاب وجعلني نبيا وجعلني مباركا أينما كنت وأوصاني بالصلاة
حيا. وبرا بوالدتي ولم يجعل لي جبارا شقيا، والسلام علي يوم ولدت ويوم أموت ويوم أبعث حيا. بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. لا أقسم بهذا البلد وأنت حل لقد خلقنا الإنسان في كبد. لقد خلقنا الإنسان في كبد. صدق الله العلي العظيم. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار، على رسول الله وآله الأطهار. صلوات إن الله وملائكته يصلون على النبي، يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما. Məscidlərimizin təmir bərpa işində xüsusilə ibadət etdiyimiz, əzadarlıq etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin ilk günündən bu gününə qədər inşasında, təmir bərpasında maddi, mənəvi, fiziki əməyi keçən əzizlərin, özlərinin, ailələrinə, səlamətçiliklərinə sələvat çəkədir. Xətmi sələvatımız zəmanı imami sahib-i əza, sonuncu hüccətimiz zuhurunun təcilinə və bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb o həzrətin sadiq dostlarından və sirdaşlarından olaq deyə sələvası kirir. أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم.
إنما يريد الله ليذهب عنكم الرجس أهل البيت ويطهركم تطهيرا. صدق الله العلي العظيم. Peyğəmbər alı Peyğəmbərə sələvat seçədə. Allahümme səlli ala Muhammed və ali Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən, dinləyən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, bu saxladığımız əzaları, matəmləri bizdən ali dərəcədə qəbul eləsin. Amin. Allahdan diləyək, Allah cümləmizə, ölərki günümüzə dək Quran və Əhl-i Beyt əleyhimussalamların sevgi məhəbbəti ilə yaşamağı nəsib eləsin. Amin. Hər gecə bir Kərbəla şəhidinin və ya şəhidəsinin adı ilə qeyd edirik. Bu gecə xanım Zeynəb Salamullah Əleyhanın adı ilə, o qəhrəmanı Kərbəlanın adı ilə, amma o zikr müsibətinə keçməzdən öncə inşallah Quran-ı Kərimdən ənənəvi olaraq bir ayət-i şərifənin barəsində danışır, sonra sonda əziz qardaşım, fəxrim, iftiharım, Hacı Zahir əzizimizin o gözəl səsindən inşallah faydalanırıq. Peyğəmbər alı Peyğəmbərə sələvat seçədə. Allahümme səlli ala Muhammed və ali Muhammed. Bəli, Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, günahkar vücudumuzla belə bizlərə möhlət və rüxsət vermiş ki, Əhl-i Beyt əleyhimussalamların məclisində iştirak edək. Mən bunu hər dəfə qeyd etməyi özümə bir bəndə olaraq, günahkar olsam da, əli boş, uzuqara, biçara olsam da, amma istəyirəm bunu sizinlə bölüşəm ki, doğrudan da Əhl-i Beyt əleyhimussalamların məclisində iştirak eləmək Rəbbimiz tərəfindən bizim boynumuza qoyulan minnətlərdəndir. Əgər dərindən düşünsək ki, mən hara, bu məclis hara? Mən hara, İmam Hüseyn əleyhissalamın məclisi hara? Çünki bizi özümüz tanıdığımız kimi özümüzdən başqa kimsə tanımır. Amma Allah o günahların içərisində, o cür xəta nöqsanların içərisindən əgər bizə möhlət veribsə, biz gəlib imamın məclisində iştirak ediriksə, bunun gərək layiqincə Rəbbimizə şükürünü verək. Çünki sən bu axşam burada olmaya bilərdin. Başqa yerdə nə qədər bəzən görürsən eləsə arzu edir, amma iştirak edə bilmir. Və ya keçən il bizimlə dostlar, qardaşlar, gələn il mühərrəmi belə qeyd edəcəm, belə keçirəcəm deyə söylədiyi təqdirdə, amma bugün bizim aramızda deyil, dünyasını dəyişib. Həmin dünyasını dəyişən insanların içərisində sən də ola bilərdin, mən də ola bilərdim. Amma bu günləri biz buradayıqsa, bu günləri biz imamın məclisinə təşrif buyurub gəlmişiksə, Rəbbim, sənə sonsuz həmdlər, sənalar olsun. Allah bir göz qırpımı belə bizi Quran və Əhl-i Beytin sevgi məhəbbətindən ayrı salmasın. Bizimlə aramızda adlarını çəkmirəm, bir neçə elm əhli qardaşlarım var, əzizlərim var. Elə yaşda da, elmdə də özümdən onları hər mənada üstün bilirəm. Sadəcə ədəb qaydalarını onlar israr etsək də belə, biz söhbət edirik, həm o əzizlərimdən, alim Rəbbani qardaşlarımdan da üzr istəyirəm. Allah onların da ömürlərinə, elmlərinə bərəkət versin. Amma heç bir eli, obanı, kəndi, qəsəbəni elminə əməl edən alimlərdən kəm, əski eləməsin. Amin. Bəli, möhtərəm möminlər, əzizlər,
Quran-ı Kərimdə Uca Rəbbimiz Əhl-i Beyt əleyhimussalamın haqqında bir çoxlarımızın əzbər bildiyimiz Quranın 33-cü surəsinin 33-cü ayəsində, Təthir ayəsi ilə ki, məşhurdur, Əhl-i Beyt əleyhimussalamın pak, tər, təmiz xəlq olunduğunu və Allah öz iradəsi ilə onları pak və müqəddəs olaraq xəlq etdiyini sonuncu Peyğəmbərimizin vasitəsilə bugünümüzə qədər gətirib çıxartdığı bir ayət-i şərifə var. Mən qısaca bir tərcüməsini edib, bu ayənin şəninin üzulunda sonuncu Peyğəmbərimizin bir hədisi ilə belə ətrafında danışıb, sonra xanım Zeynəb sallallahu əleyhanın zikri müsibətindən bir neçə kəlmə deyəcəm. Çünki mən də sizlər təki bu gecə xanım Zeynəb sallallahu əleyhaya təvəssül edərək hər kəsin qəlbində heç kimə deyə bilmədiyi bir çətinliyi var, bir hacəti var. Görərsən, qəlbində bir dərdin olar, Allah sənə dərd verməsin. Bir dərd olar, onu nə atıya deyə biləsən, nə anıya deyə biləsən. Bəzən dolub qalırsan, amma ağlamağa yer axtarırsan ki, bir rahatlaşasan, yüngülləşəsən. Əhl-i Beyt əleyhimussalamların da məclisləri bizim mənəvi cəhətdən ruhən rahatlaşacağımız və paklaşacağımız nuranı olacaq yerlərdən biri və birincisidir. Uca Rəbbimiz buyurur ki, İnnəmə yuridullahi liyuzhibə ənkumur rizə əhləl beyt. Siz Əhl-i Beytdən Allah zahiri və batini, daxili və xarici çirkinlikləri, pislikləri təmizləmiş və yutahhirəkum tətxira, sizi pak, təmiz, müqəddəs olaraq yaratmış və pak olaraq xəlq etmişdir. Əhl-i Beyt əleyhimussalamların hər biri nurdur. Bu pənc, təni, alı, əba, beş kimsənə ki, deyərik. Peyğəmbər səlavatullahın kəlamlarının birində var. Həzrət buyurur, Hubbu Əhl-i Beyti yənfəu fi səbəati məvatinə məhuləh. Mənim Əhl-i Beytimi sevmək sizin 7 qorxulu yerdə dərdüzə dəyər. O yerlər ki, nə sənin pulun sənin dərdüvə dəyməz, nə sənin vəzifin, nə dostların, büsbütün sahibləndiyin, arxalandığın heç bir şey sənin imdaduva, kömək və daduva çatmayan bir yerdə, 7 qorxulu yerdə. Əhl-i Beyt əleyhimussalamların sevgi məhəbbəti sənin dərdüvə dəyər və köməyüvə çatar. Məhz o yerlərin hamısını biz bu gecə çatdırıb qeyd edə bilmərik, amma əsas bir ikisinə işarət edəcəyik. İlk öncə Peyğəmbər salavatullah buyurur ki, Hubbu Əhl-i Beyti yənfəu fi səbəati məvatinə məhulə 7 qorxulu yerdə ki, sizin dərdinizə dəyər, əl-əvvəli indəl mövd. Onlardan birincisi ölüm anında, can verən anında. Yəni, ölümün ilkin mərhələsi can verməkdir. Ölüm adlı varlıq bir varlıqdır ki, bizi bütün sevdiklərimizdən, bütün istədiklərimizdən, bütün bağlandıqlarımızdan ayıracaq. Ölüm elə bir varlıqdır ki, hələ səni torpağa bastırmamış, səni torpağa tapşırmamış, sənin məzazı mənada adı üstündən götürür. Əgər bir gün eşitdin, xəbər yayıldı ki, məsələn, Eldayaq ölüb, dünyasını deyişib, bu xəbərə gələnlər dostlaşmalardan bir-birindən əlaqə saxlayanda soruşur ki, cənazəni nə vaxt götürürlər, cənazə evdədir, qəbrəstanlıqdadır, yuvatxanadadır, yəni adımla məni çağırmayacaqlar. Yəni, mən hələ cismən torpağa tapşırılmamış, cənazə deyərək, meyid namazı qılınıb, qılınmayıb. Yəni, ölüm adlı bir varlıqdır ki, elə bir varlıqdır ki, biz hələ torpağa tapşırılmamış bizim adımızı bizim üstümüzdən götürəcək. O yaxın dostlar, qardaşlar ki, var idi, ha?
Sən ölsün, mən ölərəm, havamsan, suyumsan. Yuxudan oyananda gözü yuxulu heç biri açıq, biri bağlı sənlən danışardı. Yatanda yatmazdan öncə sənsiz bir gün qala bilmərəm deyən dostlar, qardaşlar, burada alim məhsərdir, iftiharların fəxarətli el məhli olan qardaşların məclisdədirlər. Üzr istəyirəm onlardan, onlar daha dəqiq hədislərdən iqtibas ediblər. Sözün həqiqi mənasında həmin, demirəm şəriətlə dost-dostun qəbrinin üstünə əlinə bellə fatqa alıb torpaq ata bilməz. Yox, demirəm belə bir şey yoxdur, olar. Amma gəlin səmimi etiraf edək ki, elə ən yaxın dostlar, ən yaxın qardaşlar səni qəbrə qoyanda canfəşanlıq eləyir ki, torpağı elə o birinci sənin üstü açsın. Səni öz aləmində düşünür ki, son mənzilə gedəndə bəlkə ona ən sonuncu verə biləcəyim, köməyim edə biləcəyim, dəyəcək faydan bunlar ibarət. Yəni, dünya budur. Yəni, sən ölsün, ölərəm, sənsiz qala bilmərəm deyənlər hamıdan qabaq canfəşanlıq eləyir ki, elə torpağı otursun sənin üstü. Yəni, dünya bu qədər fanidir. Deyərlər, insanın dünyada üç dostu var. Uşaqlıq, məktəb illəri, ali məktəb, hərbi xidmət və s. işlədiyi özümüzdən olan. Amma bu dostların içərisində, uşaqlıq dostlarında bir görürsən, 20 il sonra da məktəb dostlarının, uşaqlıq dostlarının görüşəndə bir Allahı bir sevgi, məhəbbət var. Bilirsinizmi niyə? Çünki orada qarşılıqsız və umacaqsız dostluq olub. Çünki biz birinci sinifdə oxuyanda, beşinci sinifdə oxuyanda kimi alim, kimi ruhani, kimi həkim, kimi prokuror, kimi polis, kimi müəllim, hansı peşə sahibinə yiyələnəcəyini heç birimiz bilmirdik. Yəni, bizim bir-birimizə olan dostluq, qardaşlıq əlaqələrimiz münasibətlərə görə deyildi. Amma insan yaşa dolanda bilirsinizmi dostluq niyə qısa olur? Əgər bir iş, bir kariyerə quranda biri ilə o işə görə qarşılıqlı dostluq əlaqələri, münasibətləri qurulursa, əgər ortada olan o münasibət pozulanda dostluq, qardaşlıq əlaqəsi də pozulur. Görürsən, bir yerdə işləyəndə əlaqə nömrələri götürürsən işə geçəndə, gələndə, amma o müəssisədən, o şirkətdən kənarlaşanda biraz keçəndən sonra kontaktdan nömrəndə, nömrə də sənə ağırlıq eləyir o yaddaşda qalmasına, onu da silirsən. Yəni, çünki orada umacaqlı və qarşılıq əsasında dostluq abu havası atmosferi yaranmışdır. İnsanın uşaqlıq dostları, insanın varı dövləti də onun dostu sayılır. Allah bizi o vara dövlətə görə dostluq, qardaşlıq edənlərdən eləməsin. Amma səmimi itiraf edək ki, bu dünya malı ki biz deyirik, ha? Bu pul, var, dövlət, sərvət. Hər şey olmasa da, amma çox şeydir. Hər şey olmasa da, amma çox şeydir. Görürsən, bəzən elə vara dövlətə görə arı şiriyə gələn kimi, bəziləri ilə sənin əlindəki imkana, olduğun müəyyən nələrəsə. Amma biraz o, Allah heç kimin əvvəlini əziz sonunu zəllil eləməsin. Əvvəlini izzət sonunu zillətlə eləməsin. Görürsən, o çətinə dara düşəndə heç o dost kimi, qardaş kimi pərvanə şamın başına fırlanan dolananlardan axtarırsan, sağa-sola görmürsən. Və üçüncü dost insanın xeyrül əməlidir. Etdiyi gözəl əməllər. İnsan dünyasını dəyişəndə var dövlət sərvət olduğu yerdə qalır. O da dost sayılırdı. Öz sinifindən olan elə sözün həqiqi mənasında elə həqiqi dostlardan, qardaşlardan danışıram. Onlar da yaxşı mənada elə qəbrin kandarını edəcəm. Mən indiyənə qədər bu 39 ildə ömrümün bir 31 ilini, 32-ni, 2-dini camiyə deyəm, görmədim bir dost, bir qardaş, dostun, qardaşın qəbrinə girə ki, onun əvəzinə məni dəfn elə, onu çıxart, məni tabuta qoy. Mən bunu görmədim. Demək, ikinci dost sinifimizdən, özümüzdən, növümüzdən olan dostlardır ki, onlar da qəbrin kandarını icam bizə ilə gələ bilir. Amma
Elə ki, qəbrə düşdük, bizimlə orada baş-başa qalan bizim xeyirlə əməlimizdir. Və Peyğəmbər salavatullah buyurur ki, biz əhl-i beyti sevmək bir neçə yeddi qorxulu yerdə keçsin dərcüzədə əl-əvvəlu indən mövd. Birincisi, can verən anda, ölüm anında, vassani indən qabr. İkincisi, qəbr evində. Elə ki, dostlar da, qardaş da, atanı qoydun orada qayıdırsan, qardaşı qoydun yenə də axşam evə gəlirsən, bir sözlə, bütün qohum, əqrəba, yaxınlar, dostlar, tanışlar, hamısı çəkilib evə gedəndən sonra qəbirdə sən tək qalanda Peyğəmbər salavatullah buyurur ki, əhl-i beytin sevgi, məhəbbəti orada sənin dərdivə dəyər. Sən ki, bu yorğun halında, isti bir vaxtda gəlmişsən imamın məclisinə, bunun mükafatın, əcrün, savabın qəbirdə görərsən və həmin anda da sənin dərdivə dəyər deyə. Çalışamın bu dünyada nələrəsə çox güvənməyək, nələrəsə çox öyünməyək. Allah bizi avalı deyinlərdən qərar verməsin. Amin. Vaxtız olanda mən nəfsimi təlqin eləmək üçün, mən özümdə bu təcrübəmdə bunun faydasını görmüşəm deyə, yaşlılarla işim yox, amma həm yaşıdım olan, yaşda məndən kiçik olan qardaşlarıma da tövsiyəm budur ki, vaxtız olanda bir qocalar evinə gedin, bir oradakıları dindirin, onlar danışsın, siz bir qulağısın. Bir də o atılmış uşaqlar ki, sığınacaqlarda var, bizim binəmizdə də var, digər yerlərdə, qəsəbələrdə də var, orada gedin. Çünki bu ikisi bir uşaqlıq və qocalıq vaxtının biz ki, ortasındayıq. Onlar bizə böyük ibrətdir. İnanın, mən dəfələrlə bunu görüntü üçün Allah şahidimdir demirəm, amma faydasını görmüşəm və sizə də tövsiyə edirəm. Bəzən olub ki, gedəndə orada olan o yaşlı analar, atalar ağlaya-ağlaya ki, onların görüşünə gedəndə ki, sevinir ha. Elə adamı bağrına basır ki, bəlkə bəzən heç insanın öz doğma anası o cür heç bağrına basmayıb. Doğma atası bəlkə adamı o cür bağrına. Və bir çoxunun ən çox işlətdiyi söz budur ki, mənim elə həqiqi balalarım sizsiz. Mənim elə həqiqi övladlarım sizsiz. Onlar övladsız deyir, ha? Amma bir müddətdən, bir vaxtdan sonra görürsən, atanı, ananı qocalar evlərinə yerləşdirənlər olur. Allah bizləri o gündən qorusa. Amin. Çox ağırdır, çox ağırdır. Amma çalışaqın Əhl-i Beyt əleyhimussalamların bu məclislərindən biz fayda aparaq. Təbii ki, o müsibət hissəsi, nohə mərsiyyə hissəsi bir tərkib hissəsidir. Amma bu 10 gündə olan bu ayət-i şərifələrdən, hədislərdən biz mənəvi cəhətdən faydalanaq və qidalanaq. Bəzən eləsi görürsən, qolunun gücünə arxan olur, atıya anıya əl qaldırır. Hədislərdə var, Əmirül Müminin Əli ibn Əbi Talib ağa buyurur, İzavuziya ibnül avdan alət turab, nudiyə mələkum minəl mələikə besəlasəti səyahatin. Elə ki, Adəm övladını torpağa qoydular, qəbrə qoydular, orada Allah tərəfindən bir mələk səslənər o qəbirdə olana. Birinci sədası bu olar, Eynə əhibbəukə və ma avhəşək. Ax, sənin elə dostların var idi, əlləri güclü, qoldan möhkəm, sənsiz bir an qalmazdılar, sən də olarsız bir an qalmazdın. Eynə əhibbəukə və ma avhəşək. Sənin o dostların arda qaldı, indi səni burada tək qoyublar. Heç onlardan bir sənin yanında olan yoxdur. İkinci bu olar ki, Eynə badənükəl qaviyyü və ma azafək. Axı sənin vuran əlin var idi, vuran qolun var idi. Gücüə arxalanırdın, özü güc sahibi bilirdin. Amma indi qəbirdə
əli bağlı, qolu bağlı, çarəsiz, bir çarə halda qalmışsan, eynə badan kəl qavi yuvana azafək. Hardadır sənin o vuran əlin, güclü, qüvvətli əlin? İndi səni burada çarəsiz durma salan nədir? Üçüncü də bu olar ki, ətərəktə dünya, əmit dünya tərəkətkə. Sən ki, dünyaya elə bağlanmışdın, ha? De görüm, dünya səndən ayrıldı, ayrıldız, yoxsa sən ondan ayrıldın, bir-birizdən ayrıldız. Əl qissə, əl qərəz. İkinci, Əhl-i Beyt əleyhimussalamın bizim dərdimizə dəyəcək. O qorxulu an, qorxulu yer qəbirdədir. Divar-ı qəbri heç dilavər yıxanmayıb, mümkün də gül fərar o möhkəm hisar edən. Mən sizdən soruşuram, elə yaşı atamdan da yaşlı olan, yaşlı atalarımdan soruşuram, bu sağ tərəfdə olan atamın 63 yaşı var, burada 70-in üstü, 86 yaşında olan əzadarımız var aramızda. Mən sizdən soruşuram, heç görübsüzmü ki, dövrünün ən pəhləvan birisini qəbrə qoyalar, qəbri yara çıxar? Yəqin ki, cavab bəllidir də. Divar-ı qəbri heç dilavər yıxanmayıb, mümkün də gül fərar o möhkəm hisar edən. Deyir elə ki, cəngavəri qoysun qəbrə, oradan heç cür çıxması mümkündür. Sultandı can bədəndə, bədən təxti səltənət. Sultan ki, öldü, təxt düşər itibar edən. Hakimi hakim edən, sultanı sultan edən onun oturduğu kürsüdür, onun canıdır. Əgər oturduğu kürsüdə bir anlıq yaddaşı geçsə, bir anlıq nit qüsuru olsa, bir anlıq iflic olsa, sultanlıqdan əsər əlamət qalmaz. Sultandır can bədəndə, bədən təxti səltənət. Bu bədən o taxtın tacın üstündə oturan bir varlıqdır da. Deyir, sultan ki öldü, təxt düşər etibardan. Hakim insan öləndən sonra o taxtın nə cəlalı, nə izzəti, qurulur. Ona görə insan olduğu yeri şərəfləndirir. Çünki insan şərəfli varlıqdır. Baxsaq, mən buradan ta sözümü bitirib keçirəm yavaş-yavaş, çox da sizi yormayan. Xanım Zeynəb Salamullah əleyhaya işarət edəm, qardaşım davam eləyə. Bu həqiqətdir, baxsaq, İmam Hüseyn əleyhissalam yar-ı ənsarı Kərbəla səhrasında şəhid olmayana qədər, şəhadət zirvəsinə yüksəlməyənə qədər boş səhra idi. Amma onun orada şəhadət zirvəsinə yüksəlməsi bugün dünyada misli bərabəri olmayan milyonların axınına. Bəzən Allah bütün atalara, analara, övladlarının xeyir işlərini görməyi nəsib eləsin. Amin. Toy eləyəndə sən yoldan keçən tanımadığı çağırmırsan da, tanıdıqlarının da hamısını çağırmırsan, seçmə sayma çağırırsan, dəvətnamə göndərirsən, heç seçilib saylanların hamısı belə sənin heç məclisinə gəlib çıxa bilmir, iştirak eləmir. Amma bax bir əzəmətə, cəlalətə, milyonlar insanlara heç dəvətnamə vermədən hamı can atır. Nə qədər bəlkə də aramızda da var, yazanlar olur, burdan çıxanda hər əzadarlıqdan ağlaya-ağlaya ki, bu il arzu etmişəm ərbəyinə gedən, biri sağlamlığı ilə əlaqədər gedə bilmir, biri maddi sıxıntısına görə gedə bilmir, biri ailə və yəni bir sözlə hamının ürəyi çırpınır, can atır ki, ananın zəvvarı olsun. Bu eşq Hüseyn ibn Əlinin eşqi insanın fitrətində, xilqətində formalaşmış bir şeydir. Düzdür bu, İmam Hüseynə bizim bir eşqimiz var. Amma bir aşiq də var ki, həqiqi aşiq xanım Zeynəb Salamullah əleyhə. Düzdür sənin İmam Hüseynə olan eşqin bir cürə. Amma xanım Zeynəb Salamullah əleyhanın dünyada əgər bacı-qardaş eşqi, məhəbbəti axtarsan, bax,
İmam Hüseynlə xanım Zeynəb salamullah əleyhaya. Sözlər çox, mətləblər çox, indi vaxtın azlığına və çalışdığım qədər də qardaşımdan daha çox faydalanaq deyə mən sözümü müxtəsər edirəm xülasa bir şəkildə. Xanım Zeynəb salamullah əleyha bildiyimiz kimi adı Zeynəb, atasının yaraşığı, atasının zinəti. Qız uşağı doğrudan da ata ilə nəfəs alar. Allah heç bir balanı, xüsusilə də qız övladını atasız, anasız eləməsin. Uşaqcan atasını, anasını itirənlər, mən dostlarım var, tanışlar var. Yaşı nə qədər artsa belə, yenə o anasızlıq və atasızlıq bir sızıltısı var, ha? Onu yaşayır, o xiffəti yaşayır. Xanım Zeynəb salamullah əleyhanın, bilirsiniz, 5 yaşı olanda anası Zəhra salamullah əleyha dünyasını dəyişmişdi. İmam Əli əleyhissalam həm atalıq, həm də analıq edərdi. Çox çətin idi İmam Əli əleyhissalama. Amma vaxt o vaxt oldu ki, xanım Zeynəb salamullah əleyhanın ailə qurası, izdivac edəsi vaxtı çatdı. Qız uşağının anıya bir görərsən, həmin anlarda bir ürəyinin sözləri olar. Atıya deyə bilmədiyi sözləri anasına deyər. Atıya deyəcəyi sözləri ananın vasitəsi ilə çatdırar. Abdullah ibn Cafər. Abdullah xanım Zeynəb salamullah əleyhanın əmsi oğlu idi. İzdivaca gələndə, razılıq almağa gələndə İmam Əli əleyhissalam gəlir qızı Zeynəb salamullah əleyhanın yanına. Buyurur qızım Zeynəb, anam yoxdur, amma sizə ana əvəzi olmuşam. Nə istəyim varsa, əgər anam sağ olsaydı, anamdan nə istəyərdinsə, mənə deyirəm, məndən istə. Tarix yazarlar yazır, xanım Zeynəb salamullah əleyha, deyir atacan, nə əmr etsin, razıyam. Amma bu izdivacda əmim oğlu Abdullahdan bir istəyim var. Qardaşım İmam Hüseyn harada, mən də orada. Əgər odur ki, Abdullah Mədinədə qalmışdı, amma Kərbəlada xanım Zeynəb İmam Hüseynlə bir yerdə idi. Çünki o izdivacda o izni. Dedi, Abdullah mənim həyat yoldaşım olar. Əmri mənim başım üstə, itaətində qalaram, gedərəm. Amma bu izdivacda əmim oğlu Abdullahdan bir istəyim var. Qardaşım Hüseyni harada, mən də orada. Əgər buna razılıq verərsə, mən bu izdivaca razıyam. İmam Əli əleyhissalam qardaşı oğlu Abdullaha bunu deyəndə, dedi mən, ya Əmirəl-Möminin əmsidir, mən razıyam. Elə ki, evdən çıxan anda tarixdə yazırlar, Əmirəl-Möminin Əli əleyhissalam baxır qızı Zeynəbə, çağırır, rəsmi də adətdir, bizdə də böyüklər eləyər, Quranın altından keçirir və qızı Zeynəbi yola salır Abdullahın evinə. Və həmin gecə ilk gecə idi ki, bacı qardaş bir-birindən ayrı qalırdılar. Bacının qardaşa bir xüsusi duası olar, sevgisi olar, məhəbbəti olar. Həmin gecə xanım Zeynəb salamullah əleyha qardaşı İmam Hüseynin xiffətini çəkərək, İmam Əli əleyhissalam deyir, gördüm, İmam Hüseyn əleyhissalam oyaqdı, dedim Hüseynim, nədən yatmamsan, niyə yatmamsan, buyurdu bacım Zeynəb üçün darxıram atacaq. Deyir elə ki, səhər oldu, rəsmidə, adət idi ərəblərdə, qız evdən köçəndən sonra, 3 gündən sonra qızın anası gedərdi, qızına baş çəkərdi. Analar bunu bilər, gözəl bilər. Deyir, Mədinənin bir neçə xanımı yığıldı bir yerə, dedilər, Zeynəb anasızdır. Gəlin, biz bir yerə toplaşaq,
Gedək onun görüşünə, hiss eləməsin, anası yoxdur, düzdür. Biz ona ana ola bilmərik, ana əvəzi ola bilmərik, amma hiss eləməsin, anasızdır. Bir neçə Mədinə xanımları cəm olurlar, gəlirlər Abdullahın evinə, görürlər xanım Zeynəb salamullah əleyha, səccadəsini açıb namaz üstə ağlayır. Bunlar elə başa düşür ki, anası Zəhra salamullah əleyha üçün ağlayır. Namazı bitirəndən sonra, dua eləyib ağlayandan sonra deyirlər Zeynəbim, bilirik anasızlıq dərdi çətindir. Amma Allahın əmridir, sən ki Peyğəmbər nəvəsisən, imam evindən çıxmışsan, deyir ki, siz elə bilirsiniz, mən anam üçün ağlayıram, amma anam üçün yox, mən qardaşım Hüseyn üçün ağlayıram, üç gündür ondan ayrıyam, darxıram. Bunlar qaydandan sonra gəlirlər, İmam Hüseyn də həmin halda tarix yazarlar yazır İmam Hüseyn əleyhissalam, üç gün tamam olandan sonra atası İmam Əlidən icazə alır ki, atacan, üç gündür mən bacımdan ayrı qalmışam, əgər icazə olsa mən gedim bacımı ziyarət edeyim, bacımı görüm. Gəlir, gələndə o anda yetişir ki, xanım Zeynəb salamullahi əleyha yatıb, üzünə gün düşür. Ürək eləyib bacısını oyatmır. Deyir, əbasını çəkir günün qabağına, dayanır. O qədər dayanır ki, xanım Zeynəb salamullahi əleyha oyananda görür qardaşı Hüseyn əbanı günün qabağına çəkib. Bacı qardaş qol boyun olurlar. Deyir, qardaş Hüseyn, mən sənin bu yaxşılığı heç vaxt son sözümdür, deyəm qardaşıma təhvil verəm. Deyir, qardaş Hüseyn, mən heç vaxtı sənin bu yaxşılığı yaddan çıxartmaram. Deyirlər, Aşuranın günü idi, o vaxt idi ki, əsirləri zəncirə vurub çəkirlər, o gəcavədən xanım Zeynəb salamullah əleyha, o çıxır yerdə qardaşının o başsız bədənini görəndə, dedi, qardaş, məni bağışda, mən yatarkən razı olmadın gün üstümə düşən, amma məni bağışla, mənim əbam yox, səni günlər qabağında qoyub gedirəm. Yaman.